Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər, hər birinizi xoş gördük. Bildiyimiz kimi Ramazan ayındayıq. Mən bugün imsak üçün pendirli börək hazırlayacağım. Pendirli börəyə gedən ərzaqlar, 4 stəkan un ələmişəm, 300 qram süd götürmüşəm, yarım armud stəkan duru yağ, bir xörək qaşığı şəkər tozu, bir çay qaşığı maya, bir çay qaşığı duz, bir yumurtanın ağını, sarısını üzeri üçün ayırırıq. 300 gram süd götürmüşəm. Xəmirə nə qədər istifadə edəcəmsə, axırda sizə göstərəcəm. Yəni, xəmirə apardığı qədər süd istifadə edəcəm. Dün nə qədər getməyi unun markasından, yumurtanın böyük kiçikliyindən asılıdır. İlk öncə quru ərzaqlarımızı una əlavə edirik. Bir xörək qaşığı, şəkər tozu, bir çay qaşığı maya, bir çay qaşığı duz. Əlavə edib bunları yaxşı qarışdırırıq. Sonra un qarışığının üzərinə yumurta ağını əlavə edirik. Yarım armud stəkan duru yağ. Və apardığı qədər süd əlavə edib, hələ yapışmayan xəmir yoğururuq. Xəmirimizi yoğurub bitirdim. Xəmir belə hələ yapışmayan, çox da bərk olmayan xəmir olmalıdır. Götürdüyüm 300 qram süddən 50 qram qaldı. 250 qram süd istifadə etdim. İndi isə xəmirin üzərini örtüb 1 saat mayalanmağa qoyuruq. Xəmirimizi qoyduq mayalanmağa, ona qədər içliyi hazırlayaq. İçliyə mən 250 qram ağ pendir istifadə edəcəm, 100 qram kəsmi qatacağım. Rəqə görə cəfəri xırda-xırda doğrayıb qatıram. Kim istəsə tək pendirlə də edə bilər, ya da tək kəsmiklə də edə bilər, bu zövqə görədir. Mən ikisindən də edirəm. İçliyimiz hazırdır. Belə olmalıdır. Onu da qeyd edim ki, mən az duzlu pendirdən istifadə etdim. Bir də duzsuz kəsmikdən. Yəni, mən duz istifadə etmədim. Ağız dadına görə kim istəsə əlavə edə bilər. Artıq 1 saat keçdi. Xəmirimiz mayalandı. Xəmirimizi 4 bərabər hissəyə bölürük. Xəmirimizi 4 hissəyə böldüm. İndi isə xəmirləri yayıb hər birini 2-2 arasını yağlayıb üst-üstə qoyacağım. İkisin bir, ikisin bir. Börəyimiz xaçapuriyə də oxşayır. Yəni xaçapur da demək olar, pendirli börəyə də demək olar. Yağlı xəmir kimi olacaq. Xəmirimizin iki kündəsini yaydım. 200 qram kərə yağı əritmişəm. Kərə yağını xəmirlərin arasına sürtüb üst-üstə qoyacağım. İlk öncə birinci kündəmizin üzərini yağlayırıq. Qat-qat xəmir kimi alınır. Belə çox qəşəng dadlı olur, həm də xırçıltılı olur. Sonra bu biri xəmiri bu xəmirin üzərinə əlavə edirik. O biri kündən də yağlayıb
belə hər iki tərəfdən üst-üstə qatlayırıq. Sonra həmin qatladığımız hissəni də yağlayırıq. Belə. Hər qatladığımız hissəni yağlayırıq. Belə, konvert şəklində. Konvert şəklində qatlayırıq. Tən ortasına içlikdən yerləşdiririk. Ortasına içlikdən yerləşdirdikdən sonra bu qatı belə gətirib burada yapışdırırıq. Sonra bunu da belə. Belə yapışdırırıq. Sonra qıraqlarını bükürük. Büküb yaxşı bərkitməliyik ki, bişəndə dağılmasın. Üzərinə yumurta sarısı çəkib, zövqə görə qara çörək otu səpib 200 dərəcədə bişiririk. Belərim biraz iri olduğundan tək-tək bişirəcəm. Belə yumurta sarısı çəkib, qara çörək otu səpib sobaya yerləşdiririk. Börəyimizi də hazırladım. Bunu da qoyacağım. Sobada 200 dərəcədə üzəri qızarana qədər bişəcək. Birinci qoyduğumuz pendirli börək bişib hazır oldu. Çox qəşəng bişdi. Üzəri qıpqırmızı xına kimi. Artıq imsaka hazırdır. Hər birinizə nuş olsun. Göz haqqınızı halal edin. İnşallah hər birimizin tutduğumuz oruz, etdiyimiz niyyətlər qəbul olsun. Allahın izni ilə. İkisi də bişib hazır oldu. Yəni, xaçapuri də demək olar. Əslində, elə xaçapuri kimi yəni, hazırlanır. Kim necə istəyir, elə adlandıra bilər. Çox qəşəng. Qat-qat xəmirli. Artıq sahura hazırdır. Göz haqqınızı halal edin. Qeyd edirəm. Allah hər birimizin tutduğumuz orucu, etdiyimiz niyyətləri qəbul etsin inşallah. Heç kimin gözü, heç kimin qazanında qalmasın. Allah hər kəsin ruzisini yetirsin inşallah Allahın izni ilə. Allah qəbul eləsin.